Videonu izləyən hər kəsdən videonu bəyənib paylaşmağı xahiş edirik. Sən canını qoxuyur. Sənə balamın həmini. Ayını da tanıyıram. Ayını da tanıyıram. Bilirəm, yəni sənin evdə var. Bir-birimizin qusurmanıdır. Əsəb gəl. Yavaş danış, yavaş danış. Mən burada deyirəm. Salam ələküm. Necəsiniz? Salam. Mənim balam iki gün bunu aparır. Heç bir ay yad olmadan. Heç bir şeydə. Lay qərarda yazın. Mənim oğluma yer yoxdur. Sən bunu başa düşürsən? Oğlum məzuniyyətdə olur. Yazır ki, ağzına gələn yazır. Yox, üzünü çiçək. Hə, Zakir Qaranov. Gəlmişdir. Axı olubdur, müddətdən artıq hərbi xidmət olubdur. Bir dənə dəlisiz, sübutsuz xidmət edib. Mənim oğluma 5 dənə təşəkkürnamə alın mənim balam. Mənim qarşıma bir dənə bir belə dəli sübutum var idi. Bax buna, bura, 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 bax. Buna kim baxacaq, heç kəs baxmır axı. Bütün dəli sübutlarım, bura, bax. Qabula, qabula gedək, qabula. Axı, yoxdur qabul, qadam. Bunun hamısı dəli sübut dəlimdə. Axı, baxmırlar. Bax, yazır ki, Tron İbrahimin şübhəsi əsasında. Tron İbrahim mənim oğlumu tanımır, Ərzəsi əlimdədir. Yazır ki, Tahir Əhmədovla Zeydiroğlu Sultanı, elə oğlum. Nə Zeydiroğlu Sultanı? Mənim oğlum, bax, bax, burada əl yazması altından qolu özü təsdiqləyirəm. Kim baxacaq, qadan alır? Şeydə qəbulda dedi onlar. Hanı ilə millər axı gəlir. Gecədə kim eləyəcək mən? Gecədə qəbulda qəbul. Mən deyirəm, getsin, kimsə mən telegram alarım. Və 50-dən 100-ə təmən telegram. Biz çəkdik, biz telegram alarım. Hər yerə var telegram. Orada gəlmişdim, yazarmadım sözümü deyə. Orada gəlmişdim sizin fikriniz nədir? O cəmaat deyəcəm, səhvdən İzləyirəm, mənə siqnal verir. Necə siqnal verir? Telegram alar burada. Səsimə eşidən yoxdur. Mənə kömək eləyir. Kim Azərbaycanlıyam? Kimsə deyir mənim qeyrətim var, şərəfim var. Mən Azərbaycanlıyam, bizə kömək eləsin. Qadın qalır, nəyə istəyir? Parkda baxmış, gedik qəbula. Gedik ki, qadın qalır. Gedik qəbula gəlmişdik. Gəlin, aparın qəbula, nə deyirəm ki? Mən gəlməliyəm, fəhəni qaytmalıyam dalaq. Bir kişi gələrsiz qəbul. Biz buradan, biz bunu bir dənə çəkib buraxırdıq. Bir də nə var ki burada? Başqa bir şey var. Ya, imkan verdiniz ki. Adı iki kəlmə danışacaqsın. Mən onu imkan verdim. Mən şikayətim. Kim? Bizə aparatımdan. Deyib ki, getmirsən. Üç il qəbulunə. Gəl gedək. İşgəncəli atırlar içəri. Dərisi sübutsuz. Afaqdan qəbul eləsələr qəbula salacağıq. Qəbul. Elə məsələ nə oldu? Qəbula yazılır. Qanlı şəkildə qəbula yazılır. Nə qədər ay oduq qoduq oduyuq. Köpüsü nə qədər üç il deyil, üç il. Yollardan dilənçi günə qalmışam. Hə, ay bala, üç il deyil. Yavaşdan üç il deyil. Yavaşdan. Mənim uşağımı haqsız yerə tutub. Nə vaxta kim olacaq ki, qəbul eləsələr olacaq, eləməsə olmayacaq. Nə vaxta kim olacaq bu? Bu nə vaxta kim olacaq? Hərbi xəbərlərdən yazır. Hikmət Həsənov, general Hikmət Həsənov. Yazır ki, bura yaz, üç ildir hürürsünüz. Hürürsün, hürən onlarla bir şey yanalar olsun. Salam əleyküm. Nə oldu? Bir gün içəri düşürsünüz. Qəbul vaxtı oldu. Görsən o qan nə dedi, mən onu gözəm. Deyir ki, qəbul etdiyini elə biz çıxın gedək. Üç ildir, niyə mən o oğlan dedi, bax, oğlan dedi. Mən bura da belə əlimin çıxı oldu. Keçən ay 27-sində gəldi, yox, həmişə ayın biri olubdur. Keçən ay 27-sində olubdur. Bizə dad eləmirlər. Qusuz alaqa saxlayın. Qəbul eləyəcək ki, mən. Qəbul eləmir, üç ildir, təbliğ edirəm, hep eləcək. Söyləm, söyləm. Bax, bu yollardan ola. Mənim paramaqlarım. Yox, var da, sunkada var. Mənim xəstə qızımın baxımsızlığına ikinə bula. Yerə onu öldürdülər bu uğraşlar. Nöqtaz eləmir. Öldürün, mən azal öldürün. O sürətləndə bu. Baharı, Natiq Quluzadənin saxlayan birisi öldü. Çartda da öldü. Anası çartda da öldü. Bizi bir-bir öldürmək istəyirsiniz hamımızı. Mən yuxu da öldürürüm. Ben yuxudan kəsilirlər ki, sən kəsilməsin kəsilirlər da falan. Qərib kəsilirlər də. Mən sizə sübutla deyirəm ki, baxın ki, qərib kəsilirlər. Siz nə deyirsiniz qadan alın? Mən sizə sübutla deyirəm ki, qərib kəsilirlər bizə. Azərbaycan xalqına divan tuturlar. Mən sizə deyirsiniz, mən sizə sübutla deyirəm bunu. Əskər əzabitləri heç sənə həsr edin ki, qərib. Siz nə başa düşmək istəmirsiniz? Niyə? Mənim oğlum qoxuz yüzdə.
övlətlərimizin haqqını vermədiklə çərək olan ki, ayıb olmur. Heç ayıb olmur. Sizin metanınızda yaraşmırsa, bu hadisən eləməyəkdilər. Mən tərk etməyəcə uyğundur ki, nə haqdan alaq. Üç yıldır aylığı gölgəs yoxdur. Bu adamı yoxdur, getirən oğlan. Hal əlinə. Qaraj edirik. Bizə haqaq olun. Məma. Hürən hekmətin anasıdır, onu yazanın anası faizlidir Hürən cəndabası. Onu əmir verən oğraçdır Hürən. Sən kimi arxalanmısan, belə verəm. Mənim... Nəyə görə? Ay, şərəf! Kimi arxalanacaq? Mən bu xalqı sevən, bu dövlət üçün canla keçən bir ailəyik biz. Mən niyə incidirsiniz bizi? Siz dözərsiniz orada yazılanlara, bana. Siz dözərsiniz orada yazılanlara. Ben deyirəm, hikmət edirəm. Şərəfsiz hikmət. Tafiq Şah Muradın hədəfi ki, şahından öldürəcək, öz qızı öldürəcək. Bax, həyatı dəyir ki, budur. Niyə qatillər ortalıqda gəldi? Kim şərəf edəcək? Bu qatillər niyə ortalıqda gəldi? Hər babalarımızı öldürəm, özünüz öldürməni hədəliyim deyəm. Gözümüzü doğa, dərmanı sanırlar, ölməyəcəm.